Bismillahirrahmanirrahim ve bihî nestaîn. In İnnehu hayrun nâsirin ve muîn. Sallallahu alâ seyyidinâ ve nebiyyinâ Muhammed ve âlihi't-tâhirin. Selamun aleykum ve rahmetullah. Bugünkü dərsimiz tevhidin başqa bir cəhəti və başqa bir mərtəbəsi barəsində olacaq ki, xaligiyyətdə olan tevhid. Əlbəttə bizim alimlərimiz adətən tevhidi e müxtəlif mərtəbələrə, müxtəlif dərəcələrə böləndə buyururlar ki, təvhidin birinci mərtəbəsi zat məqamındadır, ikinci mərtəbəsi sifət məqamında, üçüncüsi fəil məqamında. Yəni xaligiyyətdə olan təvhidi, təvhid-i əfəalinin bir qismi bilirlər. Allah Mütalə öz fəillərində vahiddir, öz işlərində vahiddir. Bunun bir qismi xaligiyyətdədir. İkinci qismi rububiyyətdədir. Üçüncü qismi e, hakimiyyətdədir və bu kimi qismlər ki, inşallah gələcək dərslərdə bunlar haqqında danışılar. Amma bugünkü dərsimiz xaligiyyətdə və yaxud da Allahutaalın öz fiilində, öz yaradmağında, öz yaradtdığı işlərində vahid olmağı barəsindədir. Hər şeydən öncə lazımdır ki, e, Təvhid əf'alını biz məna edək, yəni feillərdə olan təvhiddən məqsəd nədir? Feillərdə olan təvhiddən məqsəd budur ki, baxın, sən də, mən də ətrafımızda olan bəzi məxluqatlar hərəsinin e, müəyyən e, necə deyirlər, bu dünyada, bu yaradılışda təsirləri var. Məsələn, günəş işıqlandırma qüdrətinə malikdir. Atəş yandırma qüdrətinə malikdir. Su Xüsusiyyəti budur ki, susuz insanı necə deyirlər, susuzluğun aradan qaldırır. Bunlar hamısı bu varlıqların özünə məxsus olan təsirləridir. Və bu təsirlər də danılmazdır. O aya görəsən bu işləri ki, bunlardan baş verir. Məsələn, hal-hazırda mən danışmaq qüdrətinə malikəm və danışıram. Və sizlər hal-hazırda eşitmək qüdrətinə malik və eşidirsiniz. Bu feillər səndən, məndən baş verir və digər məxluqatlardan baş verir. Biz bu feillərimizdə müstəqil deyil. Bu işlərimizdə müstəqil deyilik. Necə biz insanlar və yaxud da bütün varlıqlar öz yaradılışında yaradana möhtacdırlarsa, bu məxluqatların hamısı öz feillərində və gördüyü işlərində və hər hansı təsir etmək necə deyirlər qudratına malik olmağında hamısı muhtacdılar, bağlıdılar Allahutaala. Əgər Allah Mütal insanı yaratmasa, ona qüdrət verməsə, insan nə danışa bilər, nə dura bilər, nə yata bilər, nə başqa-başqa şeylər edə bilər. Bucə sən mən bəzi işləri görürük, bu Allahın bizə verdiyi qüdrətdir. Və ya həqiqət Allahın verdiyi qüdrət əsasında atəş yandırmaq xüsusiyyətinə malikdir və ya həqiqət günəşlə işıqlandırmaq xüsusiyyətinə malikdir. Bu bəs buna əsasən E biz insanlar öz vücudumuzda Allah'a ehtiyaclı olduğumuz kimi öz işlərimizdə də Allah'a möhtacıq. Amma Allah mutaal öz feillərində, öz işlərində, öz yaratmağında heç bir varlığa ehtiyacı yoxdur. Və Allah mutaal tam olaraq e, qüdrət sahibidir, öz işlərində heç bir varlıqdan kömək almır və yeganə varlıq iki müstəqil olaraq və heç bir varlıqdan kömək almadan iş görür bu ancağı və ancağı bir varlıqdır o da Allah mütaalidir necə ki belə bir cümlə vardır buyurur ki la muəssira fil vücud illallah Allahdan başqa bu varlıqda heç bir şey təsirə malik deyil əlbəttə buna diqqət yetirib və mən tovhidi əf'alini açıqlamamışdandan öncəki misallar vurdum. Biz bəzi necə deyirlər, təsirlərə malikik və bəzi təsirləri göstərə bilərik. Mən bunu ona görə deyim, bunları biz inkar etmirik. Mən hal-hazırda danışa bilərəm və mən danışıram. Lakin bu danışmaqda mən Allah'a necə deyəyim, bağlayıram. Allah iradə etməsə mən danışa bilmərəm. Amma həqiqi təsirə malik olan müstəqil olaraq Və heç bir varlıqdan kömək almadan, təsirə məalic olan varlıq bir varlıqdır. O da Allah Mütalidir. Tauhidin əf'alına mənası ilə bundan ibarətdir. Diqqət yetirək Quran ayələrinə. Rə'd surəsi Allah Mütalı buyurur: "Auzu billahi minəş-şeytanir-rəcim. Qulillahu xaliqu kulli şeyy, ya peyğəmbər, insanlara de ki:" Allah Mutaaldir bütün şeylərin yaradanı, bütün şeylərin xaliqi. Yəni alamda ilk vaxtdan, yəni hər o bəzi vaxtlar heç şey təsəvvür olunan deyil. Hətta adam və alam yaranmamışdan qabaq, nə maddi alam yaranmamışdan qabaq Allah Mutaalı iç varlığı yaratdı. İlk varlıqdan tutmuş qiyamətin axırına qədər, sonsuzluğa qədər hər şey ki, ona şey deyilir və məxluqdur, bunların hamısının xaliqi və yaradanı bir varlıqdır, o da Allah Mutaalidir. Qulillahi xaliqu kull şey. Deyir ki, bütün şeylərin xaliqi Allahdır. Həmçinin Zümer surəsi 62-ci ayə: "Allahu xaliqu kulli şey'in." Allah Mütalə bütün şeylərin xaliqidir. Bunun da elə təfsiri həmindir. Başqa bir ayə gör, o qədər bu xaliqiyyətdə olan təvhid, o cümlədən təvhidi əf'ali o qədər önəmlicidir. Allah Mütal Qurani müxtəlif fəyəllərində bunu çatdırır. Mömin surəsinin e, 62-ci ayəsində "Lə iləhə illəllahu rabbukum." Sizin Allahınız budur. Zalikullahu, yəni bu Allah sizin Rəbbinizdir, Xaliqu kulli şey, la ilaha illallahu. Bütün şeyin Xaliqidir və ondan başqa Allah yoxdur. En'am surəsinin 101-ci ayəsi: Enna yakunu lahu valad və lam yakun lahu sahiba və xalqa kullə şey. Bütün şeyi yaradan odur. Xalqa kullə şeyin. Bütün şeyi o yaratmışdır. Ya ayyuhan nas zkurunu nimatallahi əleykum. Hal min xaliqin ğeyrullah? Bu da istifamın inkarı formasında Bəqara surəsi 22-ci ayədə məğər Allahdan başqa da bir xaliq və yaradan vardır. Diqqət edərəndə görürük ki, Allah Mutaal Qurani-Kərimin bir çox ayələrində bütün varlıqların yaradanı ancaq-ancaq ancaq Allah olmağın biz insanlara çatdırır. Bəs bu ayədən və bu kimi ayələrdən məqsəd budur ki, yeganə varlıqı ki müstəqil olaraq təsirə malikdir və öz təsirində, öz yaradmağında heç bir varlıqdan kömək almır, ancaq buca o Allah mütəallidir və təvhiddir əfəlinə elə mənası budur. Baxmayaraq ki, tovh xaligiyyətdə olan tovhidir, müsəlman firqələrinin hər biri qəbul edir. Yəni hər bir müsəlmandan soruşsun, xaliq-i cəhana varlıq olan xaliq kimdir? Hamı bu deyəcək ki, Allahu Teâlâ. Lakin buna baxmayaraq bu məsələnin, yəni təfsirində xaliqiyyətdə olan, nə isə deyirlər, təvhidin təfsirində 3 dənə müxtəlif nəzəriyyə var. Burada da əşəarilərin bir nəzəriyyəsi, mötəzilələrin başqa bir nəzəriyyəsi və imamiyənə və şiiələrin də başqa bir nəzəriyyəsi var. Yəni xaliqiyyətdə olan təvhidin təfsirində Biz necə təfsir etdik? Xaligiyyətdə olan təvhidin necə mənasını etdik? Biz dedik ki, İmamiyənin nəzəri budur. Yeganə varlığı ki, heç bir varlıqdan kömək almadan təsir edə bilər, yaradır, Allah mutalidir. Və bundan başqa olan varlıqlar, təbii necə deyirlər, illətlər, təbii səbəblər vardır və bu təbii səbəblər inkar olunmazdır. Su rütubətə səbəb olur atəş yandırmağa səbəb olur. Və və bunun kimi gördüyümüz şeylər külək hərəkətə gətirir ağacları. Küləyin bu təsiri inkar olunmazdır. Və və bizim sözümüz budur ki, aləmdə olan bu təbii səbəblər vardır və bunların səbəbiyyətə inkar olunmazdır. Lakin bunların hamısı öz təsirində mustaqil dillər və Allahın iradəsinə və Allahın məşiyyətinə və Allahın izninə bağlıdır bunların təsir etməsi. Yəni əgər Allah istəməsə külək heç vaq ağacı hərəkətə gətirə bilməz. Allah Mütalə istəməsə atəş yandıra bilməz. Allah Mütalə istəməsə günəş bu dünyanı işıqlandıra bilməz. Bunların təsiri var, amma bunlar öz təsirində bağlıdır Allahın izninə və Allahın qudratına. Amma bunun müqabilində 2 dənə nəzəriyyə var. Bir nəzəriyyə Əşəirənin nəzəriyyəsidir. Onların fikrində bu aləmdə Allahdan başqa təsirə malik olan heç bir varlıq yoxdur. Bunlar həqiqətə təvhidi əf'alidə biraz ifrat ediblər. Biraz yox, həqiqətə çox ifrat ediblər. Diqqət edirək. Bizim nə, yəni İmamiyə nəzəri budur ki, aləmdə təbii səbəblər var və bu təbii səbəblərdən inkar olunmazdır. Eee, lakin əşairə deyir, "Yox, bunlar heç bir təsirə malik deyil. Onlardan soruşanda bəs axı külək buludu hərəkətə gətirir və yaxud günəş bu, bu dünyanı, bu aləmi işıqlandırır." Onlar cavabında deyir, "Yox, bunu Allah işıqlandırır. Allah işıqlandırır. Atəş yandırmır, Allah yandırır." Laşən Allahın adəti budur ki, atəş olanda orada yandırmaq olur. Yəni yandırmaq birbaşa vasitəsiz Allahın öz işidir. Lakin bunun adını qoyurlar adətu ilə. Yəni Allahın adəti cari olub ki, bir şeyi yandırmaq istəyəndə atəşin necə deyirlər, çanarını da yandırır. Amma yandırmaq Allahın fəilidir, Allahın işidir. Və diqqət yetirmək lazımdır. Ola bilər ki, bunlar necə deyirlər, Allahın birliyinin isbat eləmək üçün güya bizdən əqidələri üstündür. Amma belə deyir, bunlar təbii illətlərnə, hamısının təbii səbəblərnə hamısının inkar edir. Deyirlər ki, atəş yandırmır, Allah yandırır. Amma Allahın adəti belədir ki, atəş olanda kənarında yandırmaqda olur. Yandır Allahın yandırmaqlıq necə deyirlər, feili atəşin kənarında olur. Amma biz deyirik bu Allah Mütəal atəşə bu xüsusiyyəti verir, atəş bunu yandırır. Və bunun barəsində çoxlu ayələr var. Mən bu mətləb üzündə çox dayanacım. Və bunun müqabilində mötəzilələr. Mötəzilələrin fikrincə və mötəzilə bu barədə mufəvvizə deyillər. Elə bu baxımdan əşairələr cəbriyyə deyillər. Əşairələr hətta insanların öz fiillərində ixtiyarın da inkar edirlər. Əşairə deyirlər ki, hətta insan əgər bir günah edirsə, insan iş görmür. Bu Allahın işidir. Ona görə deyirlər ki, insan öz fiillərində məcburdur. Əlbəttə bu cəbriyyə nəzəriyyənin tarixi səbəbləri də var, siyasi necə deyirlər Əməvi və Əbbas xəlifələrində bunun necə deyirlər bu əqidənin formalaşmağında təsirləri olub. Hər halda onların fikrində heç bir varlıq, hətta insanlar belə öz feillərində necə deyirlər müstəqil deyillər. Əlbəttə müstəqil olmamaq biz də qəbul edirik. Onlar deyirlərsə insan heç bir işə qadirdir. Allah edir bunu. Amma bunun müqabilində mütezilələr təbii illətləri qəbul edirlər. Yəni onlar da imamiyələr kimi deyillər ki, bəli, atəş yandırır, günəş işıqlandırır və bu kimi təbii səbəbləri qəbul edirlər. Lakin bunlar insanların feilində, insanlar ki, ixtiyarı işlər görürlər, onların fikri budur ki, qullar, yəni insan öz feillərində, ixtiyarı feillərində tam olaraq sərbəstdir. Burda Allahın nece dillər heç bu qarışacağı yoxdur. Elə bu baxımdan mütəzəlilərə müfəvvizə deyilir. Müfəvvizə, yəni Allah Mutaal insanları öz ixtiyarı feillərində öz bu feillər onların öz ixtiyarına qoyub, Allah heç buna qarışmır. Amma bizim imamiyəni fikri budur ki, la cəbrun və la təffiz bəli əmrün beynəl əmrin nə təffizi qəbul edirlər nə cəbri qəbul edirlər bəlkə bunların arasında olan iki ikisinin arasında olan bir mənanı qəbul edirlər yəni insan öz feillərini edir lakin bu feillərində tam olaraq ixtiyar sahibi değillər necə ki Allah mutalə Quranda İsa peyğəmbərə nisbət verir ya İsa sən yaratdın qalçıqdan quş formasında bir heykəl, onu yaratdın amma bir izni, mənim iznimdən üfürdün və o həqiqi quş oldu uçdu. Bəs e, xaligiyyətdə olan təvhidi baxmayaraq ki bütün İslam firiqələrin hamısı qəbul edirlər, lakin bunun izahında ixtilaf var. İnşallah bu bəhs çox geniş surətdə Allahın ədalət bəhsində, cəbir və ixtiyar bəhsində gələcək. Mən bu qədər nə kifayətlənirəm. Vəsalamun aleykum və rəhmətullah və bərəkətuh.